Deməli, bugün günorta saatlarında, təxminən saat 2-də günorta, anamın iş yerindən məni Binəqədi rayon 4-cü polis idarəsinin əməkdaşları apardılar bölməyə. O adına ki, kimisə güya mənə şəklini göstərəcəklər, tanıyıramı, tanımıramı, nəsə belə kömək eləməyimi, əməkdaşlıq eləməyimi istəyiblər göğullarla. İdarəyə gedəndə məlum oldu ki, məsələ neymiş? Diktatoru tanıdıq aksiyasına Samir Aşurov tutulandan sonra qatılanlardan biri mənəm. Və həmən video görüntünü qoydular mənim qarşıma, kamera görüntüsünü və dedilər ki, sənsən də. Hətta belə bir həddə qorxu ilə rastlaşdım ki, əgər təhqir olmaq istəmirsənsə, döymək istəmirsənsə, kimlə iş birliyi eləmirsən, nə eləmirsən, denən. Heç kimlə iş birliyi eləməmişəm. Bu mənim şəxsi təşəbbüsüm idi. Və qeyd eləməliyəm ki, bu müddət ərzində vəkilsiz, yanımda heç bir yaxınım olmadan sorğuda olmuşam. Yalnız işin sonunda anam çağırdılar məni evə aparmağa. Yəni bütün bu müddət ərzində nə bir vəkil, nə bir heç kim yəni. Və mən azadlıqdayam. Hər şey qaydasındadır. Millət yoldu. Haqq yoldu, tutduğumuz yol. Ey haqq, yaşa. Ey sevgili millət, yaşa. Var ol. 31 Mart Məhsul stadionunda mitinqdə görüşərik. Orada olacağım.